Ekoloji ve Təbii Sərvətlər Nazirliyi, Hesablama Palatası ve Bakı Nəqliyyat Agentliyinin birgə təşkilatçılığı ile yaz ağac əkmə kampaniyası çerçevesinde Xocasən-Lökbatan yolu etrafında 1500'den çox ağac tinq əkildi. Respublikanın müxtəlif rayonlarında 100 hektardan yaxın ərazidə yaşıllıq zolaqları salınıb və 100 mindən çox ağac əkilib. Bu aksiyalardan biri də bugün burada Xocasən gölünün ətrafında salınan yaşıllıqlar da həyata keçirilir. Və əkilən tinqlərdə özümüzün tinqlik təsərrüfatımızı, həm meşə xidmətinin tinqlik təsərrüfatında yetişdirilən tinqlərdir. İndi əkdiyimiz tinqlərdə az yaşlanmış şart ASC'nin 2 tane tinqlik təsarrufatı var, böyük tinqlik təsarrufatı. İllik məhsuldarlığı 100 mindən çox tinq yetişdirə bilən təsarrufatlardır. Orada yetişdirilən tinqlərdir. Məhsuldar növlərdir, əsasən əkilən zeytundur. Zeytun da bilirsiniz ki, həmişə yaşıl növdür, həm də ki meyvəsindən istifadə olunur. Yəni, həm də əkdiyimiz növlər məhsulda Abşeronun və Türkiyədən gətirilmə gəmli, ayvalı kimi yaxşı məhsul verən növlərdir. Bilirsiniz ki, Bakı şəhərində xüsusilə yol infrastrukturunda son 5 il ərzində böyük dəyişikliklər olmuşdur. İstər səki infrastrukturu, istər svetoforların şəhərdə svetoforlaşdırmanın aparılması, istər kəsişmələrdəki yeniliklər, parklama və avtobus zolaqları, bunların da birbaşa və dolayı yola ətraf mühitə təsiri var. Üçüncü dəfədir iştirak edirsiniz? Birinci dəfədir. Necə təsirat bağışlayır? Çox hoş təsirat yaradır məndə. Çünki niyə? Yaşıllıqların artırılması ən gözəl hallardan biridir və mən qürur duyuram ki, bugün yaşıllıq sahələrinin artırılmasında iştirak edirəm və yenidə iştirak etməyə hazıram və inanıram ki, növbəti aksiyalarda da ağac əkmək aksiyasında iştirak edəcəm. Çox keçirmək lazım, çünki ətraf mühiti qorumaq bizim borcumuzdur. Bu qədər. Bəs siz necə? Mən də bir neçəniz dəfədir artıq iştirak edirəm eko könüllü olaraq. Çox xoşbəxtəm ki, belə layihələrdə iştirak edirəm. Həm yaşlılarıma da tövsiyə edirəm ki, belə layihələrdə iştirak etsinlər. Ağac tinqlərinin suvarılması üçün əraziyə damcılı suvarma sistemi də çəkilib. Onu da qeyd edim ki, 2 hektar ərazidə əkilmiş müxtəlif sort ağac tinqlərinin suvarılmasında yaxın ərazidə yerləşən Xocasən gölünün suyundan istifadə olunacaq. Əlavə olaraq bildirək ki, yaz ağac əkmə aksiyası paytaxtla yanaşı ölkənin digər regionlarında da keçirilir.